Salam hörmətli izləyicilər, xoş gəltdik sizə RTV kanalında. Əziz izləyicilər, bu gün biz çox gözəl bir şokolad hazırlayacağıq ev şəraitində. Bax belə çəyləmli görünüşlü olacaqdır. Dadı da çox gözəl olacaqdır. Həm kiçmişdi, həm fındıqlı, ikisi bir yerdə, yəni sanki Alpin Gold şokoladı kimi olacaqdır deməli bunun üçün bizə nə lazımdır? Bax belə şokoladlardır. Bunu kilodan ala bilərsiz. E, o torsat bəzən də üzərinə vururlar bu şokoladları. E, bir damcı bizə bax beləcə süd lazım olacaqdır. E, bir e, çay qaşığından beləcə çox e, şəkər e, tozu. Ondan sonra kiçmiş, fındıq və e, belə bir qab lazım olacaq ki, onun içinə töküb qoyaq. Deməli ilk öncə nə edirik? İlk öncə südümüzü, deməli əziz izləcilər, bu beləcə bir qazana tökrürük. Və üzərinə deməli şokoladlarımızı əlavə edirik. Və qoyacağıq deməli bunları sobanın üzərinə ki, şokoladımız ərisin. beləcə nə tökdük. Və bir dəcədə belə də biləcə şəkər ə, tozundan əlavə edirik. Yəni aşağıdan tökədik ki incə şeyə qarışsın südə. Yəni südü içsin. Bax beləcə atarıb ə, sobanın üstünə qoyuruq ki şokoladımız ərisin. Deməli əziz izleyicilər, gördüyünüz kimi sobamızı yandırıb və şokoladımızı beləcə qoyuruq ki, şokoladınız ərisin. Və əriyəndən sonra keçəcəyik hazırlamağa. Beləcə şokoladımızı yaxşıca əridirik. Süt tökəndə süd ona daha da yaxşı tam verir. Bezə və gözlüyü əriməsini. Əziz izləyicilər, gördüyünüz kimi bax şaqal atmaz beləcə artıq görürsüz. Əridiyi və tamı da çox gözəldir və başlayıru artıq hazırlamağa. Deməli əziz izləyicilər şaqalatımız hazır olduqdan sonra bax belə bir qab qoyuruq. Bunun altına ki bunu soldüzə qoyanda belə əyilməsinə, yəni qabda göçrək belə qoyaq. Və götürüb deməli hərəsinə bir qaşıq beləcə tökrük, hələlik altdan belecə her birini doldururuq. Biraz qırağa töküldü. Bax beləcə doldururuq. Yəni e, biyovuq qrağa tökülmək də ondan da təmizdə necə. Belə. Daha sonra baxırıq, az qoyulubsa yenidə əlavə edirik ki, birəs yolsun. Bax beləcə elədikdən sonra beləcə elədikdən sonra indi birəs qıraqları patdı he də yox götürüb hərəsinə bir fındıq qoyuruq beləcə fındıq qoyduqdan sonra hərəsinə də iki kiçmiş qoyuruq ki Kişmiş ona daha da güzel. Böyle diyerdim. Tam verir. Nandırım size çok güzel. Sanki böyle diyerdim. Sanki alpin got şakalatı iyisiz. Böyle iki üç tane de kişmişten qoyuruq və yenə üzərinə şokoladımızdan əlavə edirik. Beləcə Əziz izləyicilər gördüyünüz kimi bax belə bütün şokoladları düzəldik, nə tökdük və aparıb soyuducuya bu şəkildə qoyuruq ki, şokoladımız donsun. Yəni buzdona yerə qoysaq 1-15 dəqiqə artıq hazır olacaq. İndi qıraqlarına tüklü və heç. Və ə, qalan şokoladları da yenə də isidib bu şəkildə hazırlayacağıq. İndi aparıb soyuduca qoyaq. Qoy soyuducuda bir az şokoladlarımız donsun. Əməl əziz izləcilər, şokoladımız bir gün qaldı. Eee, soyuducuda buzdona yerində və gördüyünüz kimi baxın, uş artıq hamısı donubdur. Yəni şokolad halına düşüblər. Yəni uş belə çıxarıb boşqava qoyub və süfrəyə verə bilə bilərik. Yəni şokolad halında yeyəndə də sanki ə, belə deyərdim. Alpin qoz şokoladı yeyisiz. Həm bax gördüyünüz kimi çəyləm görünüşündədir. E, yəni baxın görün yaxından göstədim görsünüz, bax donub. Şərt artıq donublar. Yəni baxın. Yəni həm çəyləm görünüşündədir, həm də ki e, belə deyərdim. E, dadı da çox gözəl, iç fındıqlı və kiçmişdir. Yəni belə hazırlayın, e, həm ucuz başa gəlir, həm də ki dadından e, doymayacaqsınız və uşaqlarınız da çox sevinəcək. Yəni belə hazırlayıb həm süfrəyə verə bilərsiniz, çayla, həm də ki uşaqlara verə bilərsən vitaminli, həm də çox dadlı. Bu qədər əziz izləyicilər, hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videolarımıza like qoyun və bizi izləməyi unutmayın. Biz də çalışacağıq ki, hər gün yeni-yeni belə gözəl reseptlərlə sizin görüşünüzə gələk. Yenə də kanalımıza abunə olmağı, videoğumuza like qoymağı da unutmayın. Sağ olun, salamat qalın.